it günündə olduğu vəziyyətdə anladıq ki, bizim tək və yeganə problemimiz Abdulda. Ona görə də qulağından tutub atdıq çölə və bu günləri var arxasının növbəti buraxılışında aparıcı qismində hardasa. Mənəm Ali Elvin, bu günləri bizim var arxası rubrikamızda debüt edən Tamirlan və heç kimin bəyənmədiyi Fərman. Gördüyünüz kimi komandalar olaraq bu günləri hər birimiz Çempionlar Liqasının yarımfinal mərhələsində oynayan komandaları təmsil edirik. Elvin deyir ki, sadəcə olaraq onun üçün çöl də var kimi də İtaliyanı dünya çempionatına buraxın, xahiş edirəm. Hə, bu petisiyanı bu buraxılışdan sonra həll edirsiniz. Nə sərsiniz uşaqlar, nə edirsiniz, lağarsınız? Yeri gəlmişkən bax bütün dünyaya buradan səslənmək istəyirəm ki, mənim uşaqlıqdan arzum idi bu kanalda iştirak etmək, çıxış etmək və mən nəhayət ki öz arzularıma çatdım. Bunun üçün sən çox böyük, çox tərli və çox çətin və əziyyətli bir yol keçməsən, amma sənə təbrik edirəm bu münasibətdən. Hə, nə tərsiz? Elvinə var, nə yox? Salamatçılıqdır, şükür, səndə nə var, nə yox? Zordur, yaxşıdır. Fərman? Mənə prosto maraqlı gəlir ki, Tamirlan uşaqlı görünə qədər bekarçılıq olub ki, bir bu erişə gəlmək istəyib. Gedirəm. Dur, çıx sölə. Amma belə yaxşı. Uşaq xəttinə demin. Çağırmışıq ki, onu tərifləyəcək, sən nə deyirsən? Onun tərifə ehtiyacı yoxdur. Onsuz normal forma tapa bilməyib, yazıq gedib. 100%. Çempionlar Liqasının yarımfinalı astanasındayıq. Yox, Almatı zarafatını eləyəni çıxardaram çölə. Artıq biraz mən hiss edirəm də. Pastamoş qalım. Deməli, Çempionlar Liqasının yarımfinal mərhələsi artıq start götürür və iki görüş, onlardan biri fantastik, birini isə mənə elə gəlir ki, bütün hər kəs öz xatirəsindən silmək istəyəcək, amma ümid edirik ki, belə olmayacaq. PSG Bavariya və Atletico Madrid kim oynayır? Arsenal'la. Forma giyinməmişsə görsə necə? Bunlar bəxtəxuda düşüblər yarım finala ki, heç kim Arsenal'ın adını xatırlamır heç. Yox, zarafatsız, yəni Arsenal haqqında çox danışırıq, çox tənqid edirik. İngiltərə Premyer Liqasında da çox vacib oyunu uduzdular. Elə mənə elə gəlir ki, Arsenal'dan söz düşmüşkən, ilk öncə yarımfinalın ən fantastik, ən maraqla gözlənilən, hər birimizin son damarına kimi işləyəcək Atletico Madrid Arsenal oyununu müzakirə eləyək. Artıq Elvinin vibrasiyalarından hiss edirəm ki, deyiləsi çox sözü var. İndidən aparırsınız, kupçavuzu atırsınız, hər iki oyunun dəqiq hesabı 0-0. Hə, o oyunda siz gol gözləməyin. Niyə? Mənə elə gəlir ki, çox maraqlı oyun olur. Mənə də elə gəlir əslində ki, maraqlı oyun olacaq, amma gol olmayacaq. bol gollu, yox, məncə bol gollu oyun ola bilər. Əsas da Atletico Madrid hesabı açsa, hardasa İspaniyada Simeone bir nüans var da, Lukmanla Sörlot'un olmamağı var. Nə olsun? Onlar da əsas Atletico Madrid'in gol vuranlardır. Sürət qatan, Lukman hücumda sürət qatır onlara. Lukman niyə yoxdur ki? Zədəlidir. Doğrudan. Bəli. Dəqiq məlumatdır, yaya bilərik. Tanışmaq deyib. Hə. Sörlot'dakı bilinmir, oynayacaq, oynamayacaq. İkinci belə deyək, hissədə çıxıb nəsə bir nəticə gətirə bilər. Qırmızı aldıra bilər. Amma Arsenal şad xəbəri oldu ki, Saka qayıdıb. Bu heç qəti surətdə mənə gəlir ki, şad xəbər. Məncə də zarafatsız Saka məsələsini biraz müzakirə eləyək. Çünki mən neçə dənə bəlkə deyirəm mən futbola indi tenis kimi baxıram. Hər şey ola bilər. O qədər xarici şeylər gördüm ki, resurslar gördüm ki, orada deyirlər ki, Saka Arsenal üçün o qədər əvəz olmaz futbolçudur ki. Andri ilə bir tuturlar. Mən onu pis olmuram. Yəni Sən qurban Andridən üzr istəyirəm. Yox da, yəni heç o da öyle. Mən elə müəllimə arxamızı çevirib atırım. Ora bax. Yox, məsələ bir sən nədir? Yəni mən tam səmimi Arsenalın play-offda oynadığı ən azından 8-də 1 və 4-də 1 final mərhələsinin oyunlarına nəzər salsaq, məncə biz orada canlı yayımlar da eləyəndə dəfələrlə qeyd eləmişik ki, Madueke daha qat iti oynayır. Daha çox epizod yaradır və hardasa Arsenal hal-hazırda yarımfinala çıxmağının səbəbi o Bayer Leverkusen'in oyunda Madueke'nin əvəz etmədən oyuna daxil olmağı və penal qazandı da, səhv eləmirəmsə. Və cavab oyunda da gol vurdu, səhv eləmirəmsə. Yox, gol vurmurdu. Yox, Eze vurdu, o vurmadı yəni. Yox, o qədər də deyil də, yəni Arsenaldır. Yox, mən misal üçün mənə indi səninlə maraqlıdır. Bax, bu istəyərdim sizlə müzakirə edeyim. Çünki Atletico Madrid İspaniya Kubokunun finalında məğlub oldu. Və oyundan da elə görsənirdi ki, elə bir ki, və deyim sənə ki, kubok baxımından belə bolluqda onlarda deyil. Oyunu elə oynadılar ki, elə bir ki, kubok doğrudan da onların vecdə deyildi. La Ligada artıq şans yoxdur. Ümumiyyətlə, Atletico Madridin səhv eləmirəmsə son 9 oyun ərzində bir dənə qələbəsi var, o da Barcelona. Və Atletico'nun mövsüm əsasında heç bir Çempionlar Liqasından başqa heç bir həll olması bir məsələsi yoxdur. Gələ dünya dağılsın ki, nə bilim orada
onlar 3-cü yerdən düşürlər. Bax da şayiələr gəzir ki, Diego Simeone kontraktını, müqaviləsini uzatmayacaq və bu onun Atletico Madriddə son mövsümüdür və mənim fikrimcə əgər bu onun son mövsümüdürsə, əsas hədəf olaraq o Çempionlar Liqasını qazanmaq istəyəcək. Çünki İspaniya kubokunu qazanıb, mən bildiyimə görə. Ümumilikdə qazanıb. 2013-də qazandı. İspaniya çempionu olub və 2 dəfə olub və mənim fikrimcə UEFA hal-hazırda bu da Griezmann götürmədi də yalnız. Griezmann da oradan saldı. Və bir dənə məqsəd qalır. 2 dəfə Çempionlar Liqası finalına çıxıb və bir dəfə udurdular da. Təmizlə az qala udurdular. 94-cü dəqiqə idi. 93-48. 93-48. Görəsən burada Real fanatı kimdir? Bilmirəm. Və məncə əsas və ən böyük hədəf onlar üçün bax bu Çempionlar Liqası kubokudur. Real da yoxdur. Real da yoxdur. Yəni nə gəlsən qabağa Fərman Arsenal. Fərman Arsenal. O heç nə Arsenal indi bir dənə çətin məsələsi bilirsiniz. Əgər bundan əvvəl bunlar Premyer Liqada rahat idilərsə, 9 xal qabağıq, bizə heç kim çatmır. Çempionlar Liqasında rahat Sportinglə və ya da Leverkusenlə oyun oynamaq olarsa, indi City də gəldi çatdı bunlara. Və qol fərqi oyun olsa da vurulan toplar sayəsində City qabaqdadır. Və onun sayəsində mən fikirləşirəm ki, indi Arteta təşvişə düşüb ki, bilmir Çempionlar Liqasına fokuslansın yoxsa Premyer Liqaya fokuslansın. Çünki ikisinə də keçən ki Inter kimi fokuslansa ikisinə də uduza bilər. Əgər saysaq ki, Newcastle-la oyunları var bu həftə və Newcastle bu dəqiqə belə aşağı tərəfdədir. Məncə Avrokuboklar üzərində hələ şey eləmir. Yox. Ondan da başqa Atletico Madrid Tamirlan demişkən, sən demişkən ki, axırıncı şansıdır da hər şeyə qurban verirlər ki, bir dənə bu Çempionlar Liqasını udsunlar. Bir mənə də maraqlı gəlir. Düz yenə də Atletico Madriddə söhbət furan, biraz Arsenal haqqında qalaq. Mənə də elə gəlir ki, bu iki cəbhəyə ayrılma məsələsi qəti surətdə Artetaya köməklik göstərməyəcək. O istər-istəməz oturub seçim etməlidir. Və bu tam ciddi məsələ. Çünki komandanın oyunundan da hiss olunur ki, bu komanda nəinki iki istiqamətdə 90 dəqiqəni dolğun oynaya bilmir. Ən azından biz Arsenal Manchester City oyununa baxdıq və yaxşı 45 dəqiqə hardasa futbola oxşar bir şey vardı. Ondan sonra yenə də heç nə alınmırdı. Ona görə də burada indi seçim mənə çox maraqlıdır ki, siz də fikirləşirsiniz ki, Arteta seçim olaraq Premier Liqanı eləyəcək, yoxsa Çempionlar Liqası. Çünki məhz bu seçimdən mənə elə gəlir ki, ilk finalçının kim olacağı daha aşkar da olmasa, amma daha çox üstünlük verilə bilər. Məncə ingilislər həmişə Premier Liqanı daha üstün tutub və Premier Liqa fokuslansa daha yaxşıdır. İndi başa düşürəm, Arsenal heç vaxt tarixi boyu Çempionlar Liqasını udmayıb. Amma ki 2004-cü ildən bura Premier Liqanı udmamaq Arsenal üçün çox böyük bir faciə. Hətta Arsenal 2 dəfə dalbadal Çempionlar Liqasında yarımfinala da çıxmamışdı. Bu bir ilkdir. Bəli, tarixində birinci dəfə idi o. Bir Arsenal fanatları olaraq yəqin ki, Çempionlar Liqasını götürməsələr, amma Premier Liqanı götürsələr sevinərlər. 100%. İkisini Premier Liqanı götürməsə, Artetanı amma Çempionlar Liqasını götürsələr də sevinərlər. Ən azından Arteta yəni klubun tarixinə keçəcək. Bu bir ilk olacaq. Yox, mənim sözüm başqadır. Premier Liqanı götürməsələr, Arteta out söhbətlərə çıxacaq 100%. Düzdür. Amma Çempionlar Liqasını götürməsələr də okey də, yəni deyərlər, hə, yarım finala qədər çıxdın. Sözümü deyim. Yox, nə deyirəm? Yəni bunu götürməsə bir söz deməzlər mənim fikrimcə də. Amma Premier Liqanı götürməsələr onda gələn sezon Arteta qalmamalıdır 100%. Sezonun əvvəlində də biz Arsenalı tamam fərqli görürdük və mən Arsenalı ümumiyyətlə çox sıxırdım da. İstəyirdim ki, bu il bütün nə kubok varsa silib süpürsün də. Amma ki hətta turnirdə Çempionlar Liqası 3-cü turda Atletico'nun üstündən də keçiblər. 4-0. Doğrudan bu arada. Görsən, o qədər indi pisdir ki vəziyyət, heç o da yada düşmür. Yəni biz bilirik ki, bu oyunda Arsenal 4-0 udmayacaq bir mənalı şəkildə. Yox, 100% udmayacaq. Məsələ ona görə mən o sualı ona görə verdim ki, çünki iki tərəf var. Birində əslində açıq-aşkar prioritet Çempionlar Liqasındadır. Digərində isə yarımfinala çıxmaq artıq mənə elə gəlir ki, düzdür, razıyam sənə Tamerlan ki, Arsenal əgər Çempionlar Liqasının qalibi olsa bu tarixi bir nailiyyətdir və bunun uğrunda Arsene Wenger bir aralar ümumiyyətlə gecələr yatmırdı. Amma hazırki Arsenal üçün mənə elə gəlir ki, prioritet daha çox Premier Liq olacaq. Çünki orada məğlub olsalar,
bu uğursuzluqdur. Amma Çempionlar Liqasının yarım finalında məğlub olsalar və yaxud ümumiyyətlə finalda məğlub olsalar, mənə elə gəlir ki, Arsenal üçün sırf Avrokuboklar baxımından buna həm maliyyədir, həm də ki, iki stabil nailiyyət 100% və iki mövsüm ardıcıl olaraq yarım finalda oynamaq mənə elə gəlir ki, çox da zor söhbətdir. Baxmayaraq ki, zəif belə deyək də istiqamətdən gəldilər. Yəni tam səmimi mənə elə gəlir ki, bu epizodda yalnız və yalnız ehtimallarımıza keçə bilərik və bu oyunla bağlı, ilk oyunla bağlı, zəhmət olmasa bax onu qeyd edeyim. İlk oyunla bağlı sizin ehtimallarınız, sizin fikirləriniz və ümumiyyətlə oyun necə cərəyan edəcək onu mütləq şəkildə qeyd edə bilərsiniz. Arsenal məncə topla daha çox oynayacaq. Belə deyək də oyunu hardasa söndürmək istəyəcək. Amma orada əsas məqsəd deyim, nüans deyim də biridir ki, Atletico Madrid birinci qol vurduqdan sonra daha rahat oynayır, nəinki qol buraxandan sonra. Qolun vurur, müdafiə oturur və əks hücumlarda çalışacaq ki, oynasın. Daha rahat. Amma ki, əgər hesablasaq ki, bəs Arsenal, City, Newcastle oyundan sonra gələcək və nə qədər olsa da yorğun olacaq. Həm də ki, Atletico Madridin ev oyunu olacaq. Metropolitano əlbəttə ki, onları qabağa səsləyəcək, getsinlər. Əlbəttə ki, mən Atletico Madridin birinci oyunda qələbəsini fikirləşirəm. Böyük hesablı yox. Haradasa maksimum mən gözlədiyim 2-1 ya da ki, belə deyim də 3-1 Atletico Madrid olacaq. Bol oyun gözləyirəm. Gözləyirəm. Hesabla razılaşaram, amma mənim fikrimcə ən azından Metropolitano'da Atletico Madrid çalışacaq ki, bir nömrə oynasın Arsenal'a qarşı və Arsenal da ona icazə verəcək. Mən belə düşünürəm. Və hesab təxminimdə ya 1 qol ya 2 qolluq üstünlük, amma həm də hər iki komanda da qol vuracaq. Elvin? Mənim fikrimcə burada Simeone'un təcrübəsi biraz rol oynayacaq bu ümumiyyətlə cütlükdə. Daha rasional yanaşacaq. Yəni Arteta gördüyümüz kimi sezonun əvvəlində qoyun gücünü artıq tükədib, amma Atletico əksinə bu gücə güc qatır. Və ilk oyunda qələbəni mən də görürəm, hətta 2 qollu fərqlə belə bir şey görürəm. Tabii fikrinə qoşulacağam qismən. Nəyə görə? Çünki evdə mənə elə gəlir ki, prioritetlərini tam olaraq açıq-aşkar hər kəsə göstərən Atletico Madrid inanmıram ki, 2 nömrə ilə oynasın. Və əslində Atletico Madridin comeback komandası olmadığını bildiyimizdən mənə elə gəlir ki, çox gözəl başa düşməliyik ki, nəticəni ilk olaraq evdə qaratlamaq istəyəcəklər. Düşünürəm ki, 2 qol üstünlüyü ilə hətta ola bilər. Misal üçün 2-0 deyirəm, amma olmasa sıxıb yıxıb sürməyim mən təbii ki. Amma mənə elə gəlir ki, həm bu oyunun taleyi məhz elə ilk oyunda da həll oluna bilər. Ona görə də məncə də Atletico. Məncə daha ehtiyatlı oynayanlar. Hər iki məşqçi biraz ehtiyat eləməyi sevir. Problem isə nədədir? Bax City ilə oyunda da baxdıq ki, Arsenal güclü rəqibə qarşı bax mövsümün ikinci yarısında topla çox pis gündə oynayır. Həddindən artıq pis gündə oynayır. Yəni hücum fazasının inkişafında ideya sıfırdır. Sıfırdır. Yəni kimin üzərindən getməlidir? Odegaard'a baxırsan ki, o deyil. Declan Rice o deyil. Zubimendi o profil futbolçu deyil. Cinahlardan ara sıra bəlkə biraz Madueke, amma bir dənə Madueke üzərində də bütün, yəni sən oyunu Eze də pis deyil, amma Eze də düzgün istifadə edə ki. Heç biri, bax biz bunu neçə dəfə müzakirə eləmişik, bəlkə sizin podkastda da bu olub. Arsenalın heyətində oyunu darta biləcək bir futbolçu, lideri də qoyduq qırağa. Oyunu sadəcə yönünü dəyişə bilən, oyunun tempini dəyişə bilən bir futbolçu yoxdur. Və bir qəhrəman yoxdur həmin komandada. Hansı ki, belə vacib oyunlarda o yükü öz üstünə götürüb risk edəcək. Arsenalın futbolçuları sanki riskdən qorxur və ya çəkinir. Bilmirəm, bunları Arteta sıxışdırır, döyür, söyür, cərimə edir. Amma görünən odur ki, bu mövsüm ərzində ən azından oyuncular risk etməkdən çox pis çəkinirlər. Arteta individuallıq vermir onlara. Problem məsələ odur. Çünki açıq-aşkar danışaqda, yəni Eze-ni götürsək, məsəl üçün individual olaraq
əla futbolçudur. Declan Rice. Declan Rice individual olaraq yaxşı dayaq yanında fəşdə. Okay, söz demirəm. Məsəl üçün Martin Odegaard'ın özü kreativ baxımdan doğrudan da kreativ futbolçudur və biz onu bir müddət görmüşük. Oynamaq ona. Hə, amma sonradan nə oldu? Yenə deyirəm də bu qorxaq futbolun biz bunu canlı yanlarda da danışırdıq da ki, bu qorxaq futbolun bir qırılan nöqtəsi var da. Çox, yəni və bir dənə də son əlavə edim və keçək növbəti cütlüyə. Mən sənə göstəriş verirsən burada. Yaxşı, nəzarət edirəm. Aparın, hə, bundaydı, həkimdir. Kim tapşırdı bu mənə? Deyə bilmərəm. Mövsümün əvvəli söhbətini biz başladıq. Mövsümün əvvəlinə elə bir bütün gücünü... Sən yeri gəlmişkən hesab təxmini verdin? 2-0. Əla. Çox sağ ol. Mövsümün əvvəlinə bütün gücü qoydular. Birinci mövsüm deyil artıq bu. Ən çox, nə bilim, Premier Liqanın son 5 ilində ən çox birinci yerdə gedən komandadır. Statistikaya görə. Və bütün gücü hər ildə eyni səhvə eləyirlər. Yanvardan sonra olur Arsenal Tula. Və hər mövsüm eyni səhvə eləyirlər. Mövsümə əla başlayıb bütün güclərini və səmərəli istifadə etmirlər güclərini. Heyət baxımından heyətləri 2 dənə heyəti demək olar var. Səmərəli istifadə eləmirlər. Eyni oyunçular eyni heyətlə çıxır. Onlar zədələnir. İkinci heyət çıxır, o da zədələnir. Sonra arada bir oyun biri oynayır, 5 oyun o birisi oynayır. Və bunun hesabına hər dəfə aprel ayında Arteta'nın göstəriciləri bərbaddır. Arteta neçə mövsümdür aprel ayında qələbə qazana bilmir. Qazansa da faiz 20%dir qələbə. Görürsən nə oxşadı? Guardiola Barcelonada olanda o da aprel ayında həmişə axsamalar var idi. Təzə başlayanda. Bu da müəlliminə oxşayır. Sadəcə Guardiola dəyişdi. İndi individuallığa daha çox üstünlük verir. Variant yox. Hə, indi komanda dəyişib. Amma Arteta yenə də tutduğunu buraxmır da. Deyirlər ki, yox, qorxaq futbol oynamalı. Yəni bu arada Atletico da pis başlamamışdı ya sezonu. Yox, pis başlamışdı. Yox, pis başlamamışdı. Yanvardan gələndən sonra həqiqətən də bomba oynamağa başladı. Yəni yanvara qədər hələ belə şansları var idi də çempionluğa sıxırdılar axı. Yanvara kimi okey, yanvara kimi riyazi hər bir yəni ilk amma çempionluğa bax söhbət fərq nədədir? Arsenal yanvara birdeydi o həm Çempionlar Liqasında həm də ki Premier Liqada birinci yerdə gedirdi. Amma Atletico Madriddə belə deyil idi. Atletico Madrid elə bir ki Çempionlar Liqasında o qədər də güc sərf eləmirdi. Çünki əsas məqsəd o 24-yə düşmək idi. Mən belə başa düşürəm. Bu möhtəşəm müzakirəni son bir statla tamamlamaq istəyirəm. Bildiyiniz kimi Arsenalın sponsorlarından biri TCL şirkətidir. Və bəs onların televizorlarının bir dənə çox maraqlı bir sloqanı var. Top second TV in the world. Yəni dünyanın ən yaxşı ikinci televizoru. Ona görə də məhz bax bu notdan onları yola salırıq öz qarşılaşmalarına və keçid edirik möhtəşəm, erkən və mümkünatı olduqca əgər Bavariyanı bu tərəfə atıb Arsenalı bu tərəfə göndərə bilsəydik möhtəşəm olardı, amma belə olmayacaq. PSG Bavariya oyununa. Və əsas məsələ mənə elə gəlir ki, bu oyunla, bu iki qarşılaşma ilə bu mövsümü hətta bağlama olar. PSG Bavariyaya qarşı müzakirələrə açıqsınız. Danışın axırda zibilini mən çıxardım. Mən başlaya bilərəm. Xahiş edirəm, çox üzr istəyirəm. Bavariya maşında statı işlənən insan var orada. Qonağımız Ali Futbol kanalının kreativ direktoru deyə o. Salamçıdır da gələcəkdə marşsız ondan keçəcək. Salam. İnşallah, maşallah. Belə xodnayı var. O da öldü. Buyur qardaşım. 2 dənə dominant komanda. 2 dənə dominant komanda oynayacaq. Lakin bir dənə xüsusiyyət var bir komandada, hansını hələ ki o birisi komandada görməmişik. Fantastik sürət və çox geniş miqyaslı belə deyək, çox fərqli hücumlar. PSG ən azından Bavariyanın Real Madridə qarşı oynadığı oyunları biz əgər götürsək, biz görəcəyik ki, çox asta templə oynayan bir komandadır Bavariya və burada əsas bir sual məndə yaranır. Bu Bavariya və müdafiədə də çox bərbaddılar. Real Madridə ən azından bir 6-7 dənə qol şansı yaratmışdılar hər iki oyunda.
bu Bavariya, bu astagəl Bavariya belə deyək. Bu sürətli PSG-yə dözə biləcəkmi yoxsa yox? İndi Elvin demişkən başlayım bir də Bavariyadır. Bəli, bəli. Bavariya PSG Amma bir nüans da var ki, Bavariyanın indi əks belə deyək də sən sual verir. PSG Bavariyanın pressinqini dözə biləcək yoxsa yox? Siz Birinci oyun göstərdi ki, dözə bilmirdilər. Birinci oyunda Ay qardaş, sən qrup mərhələsi, əsas mərhələ ilə sən play-off necə Arsenal finalda dondu. Qrup mərhələsi. Yox, nə nəsə var? Doğrudan PSG İstəyir. PSG ümumiyyətcə belə götürsək 8-də yarım finalacan güclü bir rəqiblə qarşılaşmır. Çox üzücü. Qarşılar. Nə Liverpool, nə Chelsea o səviyyədə klublar deyil. PSG Bavariyaya çatan klub deyil. Premier Liqa necə? Düz deyil. Yenə Premier Liqa deyəndə həm məntiq Bu tərəfdən təcrübli olsa da sən Bavariyada bir dənə hardasa yarı ölü Realla görüşür. niyə yarı ölü Realla da. Hə, razıyam. Müdafiəsi Bavariya o qədər güclü deyil. Yalnız ki, Tana, Upamecano hər bir anda sənə problem yarada bilər. Ta hansıydı o Juninho böğrünü atıb qaçmışdı. Yox, bir dəqiqə Upamecano deyirsən, bu başlı sözü kəsirəm, amma yəni burada danışmaya bilmərəm, deyil mi? Upamecano birinci Bavariya Real oyunun ikinci oyunda, yəni bildiyin oturmuş şeyin ömrünə, Vinicius'un ömrünə. Vinicius Vinicius oynaya bilir. Amma Vinicius'un bir qol oturması oldu, keçdi. Bir dənə dirək zərbəsi oldu. Yəni ən azından 2-dən 100%lıq moment oldu. Okey, amma birəbir mübarizələrə baxsaydı, bilmirəm, statistika çıxarda biləcək yoxsa yox, amma yəni birəbir mübarizələrdə Upamecano o qədər də bərbad görsənmir. Yox, bərbad deyil, amma səhv buraxan müdafiəçidir. Birinci oyunda buraxdığı səhv, səhv buraxan qapçı da var. Qapçı da var, o amma ki, Bavariyanın bir dənə niyə əldə tərbiyəsiz. Və ortada bir dənə nüans nə var? Ən böyük Luis Enrique var ki, hansı ki komandası istədiyi vaxt hücum futbolunu göstərə bilər. İstədiyi vaxt müdafiə, belə deyim, kontrat əks hücumda oyun göstərə bilər və müdafiəyə otura bilər. İstəyən vaxt komanda variativ olaraq nə istəyirsə eləyə bilər. Amma kompanyanın bir dənə taktikası var ki, hücum. O ancaq hücumu xoşlayır. Fərqi yoxdur. Hesabda harda tutdu? Hesabda qabağı geridir. O hücum oynamaq xoşlayan belə deyək də baş məşqçidir və onun imkanları var. Bax, amma bir dənə də bunların arasında böyük bir fərq var ki, kompaniyada elə bir ki, o Guardiola'dan bilirsən nəyə götürüb? Meydanı daraldıb oynamaq, belə deyək də uzunlamasına 60 metrə maksimum oynamaq başlayır. Guardiola yaxşı tələbəsidir. Artıq da zındır. Amma Luis Enrique isə meydanı çox genişləndirir və nə bilim 5 dənə son oyununda 90 metrin 50 metrə futbol oynayırdılar bunlar. Yəni bunların son müdafiəçisi ilə hücumçusunun arasında 90 metr məsafə var idi. Komanda topla ola demək olar da başa düşürsə və belə genişlənəndə yarım müdafiəsi Bayern Münchenin o qədər sürətlidirmi ki, topu alanda həmin o tez hücumları qursun, PSG qayıda bilməyən. Mən onunla bağlı, yəni mən niyə görə düşünürəm ki, ümumiyyətlə bu turnirdə PSG-nin aşkar problemlərini, yəni kadr problemlərini nəzərə alaraq da danışaq. Yəni Vitinha ilə Mendes olmayacaq da. 50 ilə. Vitinha 100% olmayacaq, Mendes ola bilər. Hə, Mendes olursa məsələ bağlıdır. Yox, ümumiyyətlə bu komandada bu temp məsələsində o necə deyim sənə, o pressing maşını da it kimi işləyir də. Başa düşürsən? Yəni mən heç cürə başa düşmürəm ki, burada necə hücum futbolu oynamasın kompaniya. Yəni onun ən vacib, ən güclü tərəfi bunun hücum futboludur. O çox gözəl başa düşür ki, ləng müdafiəçiləri var. Topla o qədər də yaxşı oynamayan müdafiəçilər var. Ona görə də Bavariya bu oyun uzun toplarla oynasa, bir tər topu yarım müdafiəyə çatdırıb oradan Olisə və yaxud Luis Diaz'a ötürsələr, onda nəsə alına bilər. Amma bu pressing xəttini qısa ötürmələrlə keçmək Bavariyanın başı üçün deyil. Və ondan da savayı Bavariya mənim fikrimcə, Bavariya bu oyunda pressinglə başlasa, yəni hər top PSG-da olanda pressing eləsə Bavariya ölür. Yəni Bavariya məncə hardasa ikinci zonaya biraz arxaya çəkilməlidir və orada qarşılamalıdır. Amma mən bir dənə sual, maraqlı bir nüans var ki, maraqsız olmasa döyəcək. Olise və Luis Diaz olmağı və sürətlərini hamı bilirik də, onlar necə sürətli oyuncu. Kane-dəki biraz arxaya keçərək onlara ideal ötürmələr edir. Onlar imkan verəcəkmi Aşraf Hakimi ilə Nuno Mendes hücuma getsinlər? Hər dəfə hücumda olsunlar. O tərəf də mənə çox maraqlıdır. Bir dənə sual verim sənə. Menzi necə oyuncudur? Menzi müdafiədə yaxşıdır.
Və Mendes onun daha sürətli versiyasıdır və daha yaxşı versiyasıdır. Mən bildim sadəcə. Və nəzərə alsaq ki, sürət məsələsində Diazla bağlı razı ola bilirəm. Alise'ni nə qədər çox istəsəm də, Alise daha yerindən oynayan futbolçudur deyə. Ona görə bu baxımından mənə elə gəlir ki, bu elə də böyük arqument olmayacaq PSG. Burada bizə məsələ nərdədir? Burada məsələ ondan ibarətdir ki, hər şey qoyduq qırağa, PSG topla da çox sürətli oynayır. Söhbət oyun tempi yalnız onların qaçış sürətindən getmir. Topu çox tez tərpədirlər meydanda. Çox tez gəzdirirlər. Mənim yadımda deyil, ən azından mən futbola baxandan o sürətsiz yadımda deyil ki, hansısa komanda bu qədər sürətli bir futbol oynar. Bu sürətli olub, amma müəyyən bir belə deyək də, hansısa periodlardan. Amma oyunun 90 dəqiqəsini belə sürətlə top daşımaq bu çox çətin bir məsələdir. Ona görə biraz elə bir çətindir. Mən sözün açıq çox maraqlı oyun gözləyirəm. Ya, danış, buyur. Yo, mən icazə verirəm ondan. Sən danış. Sən danış. Bayaqdan qulaq asıram sizə. Futbolçular bunlar nə danışırlar? Orada bir belə set gedir mən də. Tutam mən. Yəni bilmirəm siz necə fikirləşirsiniz. Mən amma PSG-yə bu göstərdiyi oyunu çox bəyənirəm bir mənalı şəkildə. Amma ki, burada favorit bir mənalı şəkildə mənə görə Bavariyadır. Yəni mən xətt üzə dəyəcək də ki, gözüm aydın dəysin. Amma ki, nəyə görə deyirəm də, insanlar Realla oyunda bilməm bax. Keçən kısaca bizi yeri gəlmişkən keçən dəfə bizi çox qınadılar ki, Bavariya haqqında az danışdınız. Bunlardan nə danışasan? İnsan zamanda Alfonso Davies'lə Musiala qalır. Yəni bu insanlar kadroya düşə bilmir, yəni. Heyətə. İndi Gnabry hətta o da olar. Ona görə mən danışdım. Mən başlayanda qışlayıram. PSG-nin Vitinha olmamağı onlar üçün çox böyük bir zərbə. Ayso, mən də onu deyirəm. Vitinha'nın yerinə kim gələcək bunlar? Joao Neves oynuyor. Onun da yerinə olacaq Fabian Ruiz. Fabian Ruizlə Neves o ikisi də oynuyor. Yəni belə də, yəni. Zaire Emery. Zaire Emery Vitinha deyildir. Zaire Emery oynaya bilər Joao Neves mövqeyində. Okay. Onun yerinə Joao Neves götürə bilər. Joao Neves də belə pis çıxmasın. Mən bilmirəm nəyə görə bu qədər underrateddir bu oyunçu. Üzr istəyirəm. Bunun Azərbaycan dilində normal, yəni sinonimu yoxdur, ona görə underrated deyirəm. Onun haqqında kifayət qədər az danışılır və mənə elə gəlir ki, bəzi xüsusiyyətlərə görə hətta Vitinha'dan daha fantastik futbolçudur. Neves super oyunçudur. Sadəcə Vitinha oyunun tempin belə deyək də istədiyi vaxt sürətləndirir, istədiyi vaxt dayandırır, istədiyi vaxt ideal ötürmələr edir. Amma ki Neves daha çox sürətləndirir. Cırım səni. Birincisi PSG oyun tempini Aysel çox sağ ol. Onu yaxşı görmək istəyirəm. Birincisi PSG-nin oyun tempini saxlayan futbolçular yarım müdafiə deyil. Oyunun tempini verən tərəf cinahlardır. Nuno Mendes, Aşraf Hakimi, oradan da ki indi Kvaratskhelia ilə kimdir sağda? Barcola, Doué, indi kim dəyişirsə. Mərkəz daha çox. Əks hücumların qarşısını Tarkov deyil. Yəni yarım müdafiə daha çox əks hücumların qarşısını alıp da daha çox dispatcher rolunu oynayır. Burada temp məsələsi getmir. Ona görə də və bunun üçün əslində daha bir danışılmayan futbolçu var. Bu da Fabian Ruizdir. Hansı ki kifayət qədər böyük rol oynayır və sən təsəvvür elə ki, Zaire Emery ilə onlar bu sürətlə oynayırlar. Gör Fabian Ruiz orada olsa, o hansı sürətə gələcək. İndi sən dediyin və mən onda Enrique deyim ki, Vitinha satsın Reala. Bəlkə kömək oldu. Çünki Vitinha sən bu dəqiqə sən nə elədin? Belə götürdün, tüpürdün yerə. Tüpürmədi və mən demək istəyirəm ki, PSG-nin heyətində əvəz olunmaz 2 dənə mövqe var. Sol, sağ cinah müdafiəçilər. Vitinha onlara əvəz olunmayan oyuncusudur. Baxarsın. Mən baxdım Lyonla oyuna. Harda ki Vitinha alanda komanda inanılmaz oynuyordu ki və şansları bizə nətər yaradırdı. Belə bir saniyədən bir şans yaradırdı. Bu zədələndi çıxdı. İkinci hissədə yox idi. Yaxşı ki Kvaratskhelia prosta sadəcə olaraq topu çəkdi. Axır ki mən də bunu etdim. Topu çəkdi və qapıya zərbə endirdi. Çox möhtəşəm bir zərbədir. Vitinha'sız PSG və Vitinha'nın PSG tam başqa fərqli komandalardır. PSG-dir. Amma PSG ona tam olaraq hazırdır, mən əminəm. Mənim şəxsi fikrimdir ki, Bavariya bu oyunu uduzmayacaq və favorit görürəm. Çox sağ ol. Söhbətimi bayaqlar kəsdilər. 741 bir şey deyəcəkdim ki orada. Burada Bavariyanın da üstünlüyü ondadır ki, artıq çempionluğu rəsmiləşdirib, artıq
artıq pivələri, zadları içiblər orada, piyan olublar həmin günü. Amma ki PSG hələ də Lyonla can verir. Bu arada bunlar da bir balaca eniş var ha. Yəni sezonun əvvəlkindəki mövsüm Ləzzət eləmir sözünü kəsəndə. var arxası verilişi dəyişir, aşıqdan verilişi qoyaq. Qəşəng. Adam eləyəcəm sizə. Hə. Hə. Mövsüm əvvəlindəki PSG ilə indiki PSG də eyni deyil. Bunu da nəzərə daha güclü bu mövsüm PSG çöküşdədir. Sadəcə Bayern München mənim fikrimə görə. belə çöküşə. Yarım finalda Keçən mövsümə baxanda bu mövsümki PSG çöküşdədir, yəni. Razıyam. Amma yenə Mən düşdürdür də. Juventus belə çöküş eləsin. Yama yetişiblər də İngiliz. Sadəcə Yama yox, çala. sadəcə dairə. Yəni amma ki doğrudan belə baxanda Bavariya Reala qarşı bəli. Məncə Bavariya Realdan hardasa çəkinirdi. Ona görə də tam oyunun görürəm də Real müdafiədə daha çox müdafiədən oynayırdı deyə. Amma yenə də kommentlərdə çəkəcək. Real yığışdırdan onlar. PSG isə əksinə tam başqa futbol nümayiş etdirir. Və Bavariyada orada məncə əks hücumlarında və pressing ilə PSG-yə bir problemlər yaradacaq. Bu heyətlərdə ümumiyyətlə daha kreativ olaraq mənə görə Bavariyadır. Hücumda Olise, salam aleykum. Azərbaycan sözü də odur. Daha kreativ, beynəlmiləl sözdür, olar, normaldır. Daha kreativ Bayern'dır. Ona baxırdı, yəni sözün yox, o deyə görə. Daha kreativ Bayern'dır. Bayern demədim. Bavariyadır. Bavariyadır. Hədə Bavariya, yaxşı. Daha kreativdir PSG-də. Hücumda bəli. Bir ki o başdan sonra çat deyər. Bilək dedim mən. Yox, məsələn. Niyə də yerə fikirləşir də? Bu indi futbol elə görür. Bir dəqiqə görəndə Yaşında daha Siz qırışın Oliseyə görə. Olisedən daha kreativ var PSG-də. Hə. Bütün hücum xətti, yəni hamısı kreativdir orada. Bir də onun üçün də. Yəni hansı kreativ deyil? Bir dənə var, Barcola, Doué, Dembele. Demirəm, kreativ deyil. Müqayisədə. Müqayisədə Biz müqayisə edirik, hücum xəttini müqayisə edirik də. Bir nəfər oynamır. Luis Diaz Barcelona'dan daha kreativdir. Eynidir. Aha, yaxşı. 1-1 getdik. Ayso. 9 nömrə var Kane kimi PSG-də. Nəylərinə lazım? 3 dənə 9 nömrəsi var. Dembele 9 nömrədir. Kane yeri gələndə 9 nömrəsi var. Yox, Kane yeri gələndə yalançı 9-luq da oynaya bilər. 9 nömrə zəhmət olmasın. Serim düzgün deyil. 9-da o qapıda olur. 9 nömrəni oynaya bilər, düzdür? Tutaq ki, hə. Bəs 9 nömrə də kim oynaya bilər? Elə bir oyunçu var PSG-də. PSG-nin o sisteminə ehtiyacı yoxdur, lazımdır. Ona görə Ramos ehtiyatda qalıb, ona görə lazım deyil, onu da satsınlar da. Satsunlar da. Hara istəyir satın. O böyle şey bunlar qalsalar Ramos'u satmağa görə hara sataq? Dinən sataq. Dinən sataq da. Ya kreativə görə PSG-yə yaxın duran komanda yoxdur. Mən sənə razı deyiləm. Kreativə görə deyəndə individual olaraq PSG bu məncə sırf Dembele deyir. Kvaratskhelia hesabına oyun çıxar. Kvaratskhelia desəz mən sizlə tam razı olaram ki, bəli, o oyuncu kreativdir və super formadadır. Amma ki ümumilikdə hücumda kreativliyi, kimin tərəfindən ötürmələri, ümumilikdə komanda olaraq hücum dedim qardaşım. Yəni onlar hücumda, komanda olaraq hücumda Bavariya daha kreativdir. 3 dənə hücumçu mən lazım idi. Dembele o deyil, Dembele qızıl topu aldı, çox bəsdir. Uşaqlar, kreativ olaraq siz nə deyirsiniz? Bu şeydir, dabanla pas ötürməyi deyirsiniz, siz kreativ. Bu kreativli deyil də. PSG hücumu bizə nəyə görə daha çox kreativdir? Çünki 3 dənə futbolçu oyunun istənilən vaxtında öz aralarında dəyişərək ağzına gələn istədiyi futbolu oynaya bilər. Kreativlik budur. Yəni bilmirəm, Olise yerində 4 dənə. Mən Oliseyi çox sevirəm. Mənə görə Olise hal-hazırda dünyanın ən yaxşı futbolçusudur. Amma ancaq lakin bir yerində durub 3 dənə fint eləmək bu elə onun kreativ futbolçu, daha kreativ futbolçu olduğu anlamına gəlib çıxmır. Variativ olaraq PSG daha variativdir və hücumda daha kreativdir. Variativ, kreativ. Yaxşı. Ən azından bax Real Madridə qarşı bir dənə bunu deyim. Real Madridə qarşı biz bu kreativliyi mən ən azından görmədim. Real müdafiədə oturmuşdu. Real ehtiyac yox idi. Ehtiyac yox idi. Mən kompaniyada o ləzzət eləyir ki, lazım olanda geridə çək. Lazım olanda Simeone olur, lazım olanda Arteta olur, lazım olanda Guardiola olur. Bir də narazıyım bu arada. PSG Bavariya lazım olanda pragmatik oyun göstərə bilir. Yox, niyə ki, nə yox. Yox, PSG Bavariya oyunu heç öz yerində, amma mənə elə gəlir ki, bu hal-hazırda iki ən fantastik baş məşqçinin dueli olacaq. Çünki həm Luis Enrique, həm də ki, yeni nəsil olaraq kompaniya mənə elə gəlir ki, çox fenomenal baş məşqçi olacaq
və ona görə də bax biz nə qədər də burada çəlinləsək də hər şey 90 dəqiqə ərzində ilk oyunda və kompaniya daha çox kompaniyadan asılı olacaq. Bilirsən niyə görə? Çünki Luis Enrique'nin bir dəst xətti var və Luis Enrique'nin fərqli komandalara, yəni fərqli komandalara qarşı hazırlaşdığını görmüşük. Amma kompaniya isə bu oyunda nə edəcəyi daha çox sirdir. Yəni görək. Yaxşı, başlayalım. Ehtimallar. Başlayırıq Elvindən. Mənim ehtimalım Borca Azərbaycan sözüdür bu arada. Qəşəng. Təsə Pervoldan tərcüməsini tapa bilmədim. Yaxşı, Məncə daha çılğındır. Bavariya uduzmayacaq. Yəni heç-heçə olacaq. Heç-heçə ən pis halda heç-heçə eləyəcək. Məncə oyunu o istəyir. İlk oynardadır. Park de Prince'də. Bu Fransa tərəfdə. Fransanın Paris səhərində. Hə, bu şey Bavariya uduzmayacaq. Bəli. Bu option yox bu arada. Hə, özümə də özümə də vururam. Tamir lan. Əbə bizim qardaşlar nə var azaq? Boxdur o indi. Mən belə düşünürəm ki, bahalı oyundur. Ona görə bu ləhcə ilə danışmalıyıq. PSG ən azından 2 gol vuracaq. Belə fikirləşirəm. Və PSG öz meydanında oyunun bu ikili qarşılaşmanı, qarşı durmanın 70%-ni həll eləmək istəyəcək. Ona görə yenə də 2-0, 3-1 mən gözləyirəm bu komandadan belə həyat. Dəyərli, əziz Misli, xahiş edirəm, yalvarım, nə olar, gəlin sizinlə oturaq müzakirə eləyək. Uşaqlar, yəni bildiyiniz kupon ehtimalları deməkdən beziblər artıq. Sadəcə qaçdırlar, heç cürə gəlib çıxarda bilmirəm məsələn. Özdə sizə də işləyir ya. Nə deyirik, gəl. Sizə də lazımdır. Tamam. Məncə biz hər şey danışdıq, hər bir şey. Əsas iki mövqedən danışmadıq. Qapçıların şansı daha çox səhv buraxacaq. Çünki Neuerdən başqa Safonov da səhv buraxmaq üzrə super olacaq. Çıxışlarda, bəli. Və konsertlər. Mən fikirləşirəm ki, 3-1 Bavariyanın qələbəsi. Spri əsmətə bax. Bavariya qadınsızdır da. Bavariya onları xışlayacaq. Fərman, açıq bir dənə sual verim sənə zarafatsın. Sən mazoxistsən, qardaş. Niyə? Yəni sənə kommentlərdəki suallar sən futboldan başa düşürsən. Lazımdır sən. Yəni sən həzz alırsan da bundan. Yəni onu demirsən, mən başqa Bavariya niyə udmasın PSG-ni? Adı utsun ya. Yoxsa sən necə deyirsən? PSG niyə udmasın Bavariyanı? PSG da oradan Mən Bavariya sentyabr ayından bir ilk oyundan deyirəm ki, Bavariya mənim üçün favoritdir və Çempionlar Liqasında Almanlar həmişə sentyabrda yaxşı deyir. Amma sən kimsən ki, sənin hələ fikrin də olsun. Bu qədər deyil. Kommentlərdə yazanların biri deyəsən Taqalan. 68 dənə şey var da. Fake account. Birinci oyunda əgər yadımda Sizin bütün baxışları akkauntlarımı eləməm. əgər yadımda birinci oyunda da mən Bavariyanın qələbəsini demişdim, orada da tutdular. Luis qırmızı alsa da belə. Amma indi də 3-1 Bavariyanın qələbəsi ilə aram. PSG və bir daha PSG. Birinci oyunda da Əminsizmi ki, bunun PSG olduğuna? Əminəm. Yox, yenə deyirəm, mənə görə bu arada bu da Luis Enrique'nin son mövsümü ola bilər. Bunlar da gedir hərdən biri. Ola bilər. İkinci məsələ də ondan ibarətdir ki, məncə belə şansı Luis Enrique əldən verməyəcək. Çünki mən yenə də deyirəm ki, PSG hal-hazırda bu Real, Barcelona, nə bilim, müəyyən bir müddətdə Manchester United, Milan kimi dinastiya komanda olmaq istəyir. Bu artıq prioritetdir. Çempionlar Liqasının qalibi oldular, indi bu uğuru təkrarlamaq istəyirlər. Ona görə də Fransa çempionatında çempion olmasalar, inandırım sizə ki, heç kim gəlib güldən artıq söz deyə bilməz Luis Enrique. Bu komandanın ən tarixi atasıdır. Yəni cəmi cümlətanı 55 il ərzində Çempionlar Liqasını gətirdi, qoydu stadiona. Arsenal salam. Digər tərəfdən isə bu nailiyyəti sadəcə olaraq təkrarlamaq lazım olacaq və bu düşünürəm ki, bax ilk oyundan etibarən artıq yarımfinal fazada onlar sadəcə olaraq göstərəcəklər ki, Elvin necə mənə fındıq qoymursa, biz də Google Translate-də baxırdım. Dinastiya yox, sülalə. Sülalə.
qəşəng, olar. Onda onların sülaləsi ya mən yenə düşünürəm ki, 60% deyəndə arxasıca söyüş gətirmək istəyirəm. Hə, 100%. PSG sülaləsi. PSG-nin sülaləsi Bavariyanın xışlamayacaq demirəm, amma mənə gəlir ki, inamlı qələbə 2-0 inamlı qələbə demək olursa, inamlı Amma qələbə. çox pis hesabdır. Pis hesabda okey, amma mənə gəlir ki, ilk oyunda evdə əl-əxsus bu komanda 2-0 hesabı ilə qalib gələcək. Bu 2 oyunda da 2-0 deyirik. 2 oyun dedi yoxsa 1 oyun? Yox, O bir sonda da 2-0 zəhmət olmasa. Beləliklə uşaqlar, bizim bugünkü Azərbaycan dili dərsliyi və futbol haqqında o qədər də geniş olmayan və bəsit düşüncələr verilişi sona yaxınlaşır. Öz fikirlərinizi, öz ehtimallarınızı təbii ki, bu buraxılışın altında yaza bilərsiniz. Sizcə finala vəsiqə qazananları qoyaq qırağa ilk oyunlarda qalib gələn komandalar hansılar olacaq? Əsas məsələ odur ki, var arxası rubrikasına, yəni bu videonu like edirsiniz. Bu uşaqların da YouTube kanalı var, orada təzə layihələri başlayır, Prime layihəsi. Ona da o kanalda abunə olub o videoları da izləməyinizsə. Düzdür, hələ çıxarmayıblar videonu, amma birinci video var da ən azından. Püşkatmamız olub. Püşkatmaları olub da, ən əsası odur. Yəni bütün bax bu materialları hamısını like edin və bir dənə də axırda bir söz demək istəyirəm. Var arxası Ali Futbol YouTube kanalının tam 5 yaşı tamam olduğu gündə çəkilir. Bu günləri bizim kanalın 5 yaş tamam olur. Ona görə də bu münasibətlə özümüzü təbrik edirik və siz də benspantovsuz ki, bura tort gətirməmisiniz. Vallahi 100%. Budur da, amma budur yanaşma. Belə, özünüzdən və yaxınlarınızdan müğayət olun. Sizdən mən idim Ali, Elvin, Tamerlan və futbolun qənimi Fərmanzadə. Sağ olun, gələn görüşlərdə. Futbol burada öldü.